Her vaktiniz hayır. YouTube kanalı abunəçilər miyiz? Masazır qəsəbəsində hal-hazırda, Masazır qəsəbəsində düz girişdə işıqforun, svetoforun düz yanında, sağ tərəfdə, şəhərdən yanında sağ tərəfdə belə bir gözəl, tam təmirli, özü üçün tikilmiş 4 otaq həyət evi çıxıb satışa. Üz görünüşünü görürsünüz. Ümumi 2,8 sotun içində tikilib. Qazı var, suyu var, şığı var. Kanalizasiyada mərkəzidir. Bu evi çəkdiyim videonu sona kimi izləməyinizi tövsiyə edirəm. Videonun daxilində bütün məlumatlar veriləcək. Maraqlı bir evdir, baxmağına dəyər. Yerləşməsi sözün həqiqi mənasında maraqlı yerdə yerləşir. Yəni həm girişə yaxındır, həm özü üçün tikilmiş bir evdir. Mərtəbə arası da betondur, tam qoşa daşla. Gördüyünüz kimi, o hissəsi də eyvandır. İkinci mərtəbə aid olan, bu da birinci mərtəbə aid olan eyvandır, yəni balkondur. Və bu alt hissədə də bizdə zirzəmisidir. Zirzəmi də tam quru şəkildədir. Yəni yer quru yerdir. Və həyətin bu hissəsi də darvaza hissəsi, ümumi giriş hissəsidir. Yəni rahatlıqla bu hissəyə 3 maşın rahat şəkildə yerləşəcək. Çox rahat şəkildə yerləşəcək. Bütün kanunlar əvvəldə dediyim kimi var. Hamısı mərkəzli qoşulubdur. Evin arxa tərəfinə də keçmək imkanı var. Onu da bir qədər sonra sizlərə istəyirəm göstərəm. Burada meyvə ağacıdır. Bar verən armududur. Nar ağacıdır. Gördüyünüz kimi nar da üstündədir. Yəni bar verən az da olsa belə bir ağacları var. Hal-hazırda evdə yaşayış yoxdur. Və buradan da evin arxasına keçmək imkan var. Bu evin qiyməti video görüntünün sonunda tam şəkildə açıqlanacaq. Maraqlı olacaq. Və keçirəm evin içinə. Evin içində olan kirayəti göstərəcəm. Və ev yerdən kürsülüdür. Ümumi hesablar 7-8 da kürsülüdür. Bu da bizim giriş qapı hissəsi. Həyəti son dəfə bu hissədən göstərirəm sizlərə. Və daxil olur evin içinə. Ev özü üçün inşa olunub. Döşəməsi taxta poldu. İlk olaraq dəhlizini görürsünüz. Bu evin bütün əşyaları videoda indi görəcəyiniz bütün əşyalar qalır. Yəni ev əşyalı satılır. Bu hissədə bizdə mətbəxdir. Böyük qonaq otağıdır. Burası giriş hissəsi dəhlizdir. Burada bizdə gözəl pləkəndir. İkinci mərtəbə qalxan. Bir qədər sonra ikinci mərtəbəni də göstərəcəm sizlərə. Kombisi var. Radiatora taxıldır. Yəni işlək vəziyyətdədir. Və burada sanitar qovşağıdır. Belə sanitar qovşağımız var. Tam geniş bir sanitar qovşağıdır. Yəni hamamdır, hamam otağı. Tam genişdir. Eynisi də biri də bunun ikinci mərtəbədə var. Və keçirəm, qonaq otağını sizə göstərəm. Gördüyünüz əşyaların hər biri qalır. Divandır, kreslodur, orada soyuducu, soyutma sistemi, kondisionerdir, hamısı qalır. Kümş divandır. Döşəməsi taxta toldu. Qonaq otağı çox genişdir, şıxlıdır. Yəni bunu videoda tam ötürə bilmirəm. Canlı görmək tam bir başqa formadadır. Burada da kombi radiator yeridir. Evin sənədləri hal-hazırda bələdiyyə sənədidir. Yəni eskizləndir. Qaz, su, işıq sahibinin adınadır. O qaydada satılsa evin qiyməti ilk olaraq 100 min manata deyilir. Amma istəyən olsa, evin sənədlərin tam kutsalı istəyən olsa, evin ilkin qiyməti olacaq 108 min manat. Sənədlərin də düzəlməsi hasilinin hesabına 3-4 ay vaxt alacaq. Və buradan da birbaşa birinci mərtəbəyə eyvanına çıxışdır. Bir daha təkrar üçün deyim ki, evin sənədləri hal-hazırda bələdiyyə sənədidir. Yəni eskiz layihə ilədir. Qaz, su, işıq ev sahibinin adınadır. O elə o cür qiyməti 100 min manatdır. Aşağı yeri var və
Və sənət alınıb verilsə, qiyməti 108 min manatdır. Yenə də aşağı yeri var. Hər bir halda az bir miqdarda endirim olacaq. Və keçirəm birinci mətbəxdə sonuncu göstərəcəyim yer. Geniş bir mətbəxdir. Gördüyünüz mətbəx mebellə qalır. Videoda hal-hazırda gördüyünüz hər bir əşyalar qalır. Yəni, buradan heç bir əşya çıxarılmır. Və mətbəxdən burada bizdə belə bir qapı var. Maraqlı qapıdır. Birbaşa arxa küçəyə açılır, arxa yan açılır evin arxa tərəfinə. Evin arxasıdır. Və orada da bizdə kombi otağıdır. Onu gələndə sizlərə canlı göstərəcəm. Qiyməti də yerinə görə əladır. Yəni, yerləşməsi də əladır. Masajların giriş yerindədir. Yəni, bir daha təkrar üçün vurğulayım ki, sənədlərini almaq mümkündür. Yəni, bu qaydada da satmaq olar, sənəddə qaydada da satmaq mümkündür. Hep özü üçün dikilib. Tam qoşadaşdır və mərtəbə arası analit betondur. Birinci mərtəbə ilə olan görünüşümüzü göstərəcəyim yerlərin hər bir otaqları göstərdim sizlərə və qalxıram ikinci mərtəbəyə. İkinci mərtəbədə belə bir pləkəndir. Çox zövqlü bir görünüşü. Belə tam şəkildə göstərəm sizlərə. Hətta atellərdə belə pləkən yığılır. Bu qaydadadır. Və qalxmışıq ikinci mərtəbədə. İkinci mərtəbənin dəhlizidir. Və dəhlizlərin bu hissəsində də qapı da birbaşa eyvan açılır. Kombi yerdir, yəni kombi radiatorlardır. Yuxarıda bizdə 3 yataq otağı var. Bu da böyük yataq otağıdır, o da böyük yataq otağıdır və bu da uşaq otağıdır. Və sanitariya uşağıdır. İkinci mərtəbə aid olan. Bunu göstərim sizlərə. Tam böyükdür, genişdir. Hamısı işlək vəziyyətdədir. Evdə hal-hazırda yaşayış yoxdur. Bir müddətdə mən qalıq ev sahibi digər səziyyəyə köçübdür. Satmaq səbəbi də ehtiyac olmadığı üçün satışa çıxarılıb. Və bu da bizim bu evin ən böyük yataq otağıdır. Gördüyünüz bu yataq dəstə qalır. Yataq dəstə rahat şəkildə yerləşir. Və buradan da ikinci mərtəbə özünə məxsus eyvanı var. Bu da gördüyünüz bu hissə masajların əsas prospekt yoludur. Yolun arası ümumiyyətindən 150-200 metrdir. Mən keçirəm sizlərə ikinci yataq otağını göstərəcəm. Yəni bir daha təkrar söyləyim ki, bu evin sənədləri hal-hazırda bələdiyyədir. Qeydiyyat yolu ilə də eləmək olar. İlkin olaraq qiyməti 100 min manat deyilir. Sənədlərin kopyasını alıb vermək lazım olsa, yəni alıcının razılaşması əsasında bu evin qiyməti olacaq 108 min manat. Və hər bir halda az bir miqdarda da endirim mümkündür. Evin mərtəbə arası da betondur. Yəni, ikinci mərtəbə taxtadır, döşəməsi. Və burada sonuncu baxacağımız yer bu evin uşaq otağıdır. Gördüyünüz kimi tam rahat şəkildə uşaq otağına aid olan yataq dəstəyi yerləşib. Vaxtınız üçün təşəkkür edirəm. YouTube kanalımıza abunə olun. Gələn bildirişləri açıb videoları izləməyi unutmayın. Şərhlər bölümündə şərh yazın. Şərh yazın, fikirlərinizi bildirin. Belə bir evlərdə satışa çıxanda, həyət evləri, mənzillər satışa çıxanda ilk olaraq sizləri izləyirsiniz. Vaxtınız üçün də təşəkkür edirəm.